Stavkadan düşdüm. Gəlsən bura. Burada peşoxod yoxdur. Burada yoxdur. İndi Allah pənah keçirsən də avtobus səni tapdaladı, tapdaladı. Yəni bu bura. Orada peşoxod yoxdur, burada qoyublar. Burada heç kimə lazım olan yerdir. Bir təhər keçdik buradan da. Varoskidən düşənlər tapdalayır da adamı. Yəni ki, peşoxod üçün heç bir nişan yoxdur ki, bura ged peşoxod yeridir, nədir bax. Heç bir dənə svetoforda, o da ki, maşınlar üçündür. Şö, peşoxod üçün heç bir svetofor yoxdur. Bu da 115 nömrəli məktəb. Səki bu boyda idi, bunu da bazılaşdırdılar maşınlara görə. İndi Çin'a adam gücünə keçir, nə var, nə yox ki, bu kimdirsə gətirib bu maşını saxlayıb burada deyib. Sən vacib də elə saxlamsan burada maşını. Ən əsas yer, yəni pauza eləyim, çox yazmasın. Ən əsas yer. A, millət burdan keçib gəlir. Uşağı məktəb aparan, gətirən. Peşoxodu kəsiblər, ləğv ediblər də yəni. Maşınlar da məcbur da cəmatı taxtalamasın deyənə yol verir. Neynəsin mə? Kəsiblər, a, peşoxod yoxdur. Qaşıyıblar, gedməyib də, amma izi qalıb. Bir-iki ayət yancaylar birdən, 20 manatdan yığacaylar da qəşək. Babət millət oradan gəlib gedir. Bax, hamısı var uşaqlarla, buradan keçir. Əvvəl var idi, indi yığışdırdılar. Yoxdur daha peşoxod burada, bax. Bax, millət buradan keçir, uşağı məktəbə aparır. Peşoxod yoxdur ya, qaşıyıblar. Əsl, heç bir nişan yox, bir şey yox. Əvvəl var idi, indi heç nə yox. Bax, buradan keçir. Maşınlar da məcbur yol verir. Hə, amma adi vaxtda adamın üstünə çıxır maşınlar. Bu da məktəb. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.